Əminəm ki, Rus ordusu və xalqı hegemonluq iddiasında olan və ekspansiya illüziyasını qidalandıran şər yığıncağının cəzalandırılması uğrunda müqəddəs mübarizədə böyük qələbə qazanacaq. RTV Rusiya kütləvi informasiya vasitələrinə istinadən bildirir ki, bunu Rusiyada səfərdə olan Şimali Koreya lideri Kim Chen In şərəfinə verilmiş naharda çıxışı zamanı deyib. Kim Chen In Rusiya prezidentinin sağlığına, Rusiyanın yeni qələbələrinə və Rusiya-Koreya dostluğunun inkişafına badə qaldırmağı təklif edib.